Salam, mən Aynur Ənsarova, Azərbaycan Tibb Universitetinin Tibbi Biologiya və Genetika kafedrasının dosentiyəm. Bugünkü mövzumuz tənəffüs sistemidir. Ancaq mövzuya keçməzdən əvvəl nəzərinizə çatdırmaq istəyirəm ki, bu mövzular Tibb Universitetində təhsil alan hazırlıq qrupları üçün nəzərdə tutulur. İndi isə mövzumuza keçək. Tənəffüs yolları. Ümumiyyətcə, bütün canlılar həyat fəaliyyətlərini davam elətdirməkdən ötürü lazım olan enerjini qida maddələrinin parçalanmasından əldə edirlər. Və bu zamanda əmələ gələn karbon qazı xarici mühitə verilir və bu proses tənəffüs adlanır. Qazlar mübadiləsində rol oynayan orqanlar isə tənəffüs sistemini əmələ gətirir. Tənəffüs yolu üzərində selik ifraz edən kiçik vəzi və deməli kirpiciklər olan qişə ilə örtülmüşdür. Ümumiyyətcə, tənəffüs sayəsində bədənin bütün toxuma və orqanları fasiləsiz surətdə oksigenlə təmin olunur və maddələr mübadiləsi proseslərində yaranan karbon qazı orqanizmdən uzaqlaşdırılır və orqanları müdafiə funksiyasını daşıyır və hava daşıyıcı yolları üzəri tərkibində külli miqdarda xüsusi bir deməli, hüceyrələr və vəzlər daxil olan selik qişa ilə örtülmüşdür. Onlar deməli ayırdıqda selik səthini nəmləndirir və eyni zamanda bu selik maddəsi də bakterisit təbiətli olub, tərkibində deməli bunların lizosimlər daxildir və lizosimlər də bakteriyaların çoxalmasını zəiflədir və onlara öldürücü təsir göstərir. Hava daşıyıcı yolların boşluğu çoxlu sayda olan deməli çoxlu sayda qan kapillərləri ilə əhatə olunduğuna görə tənəffüs edilən soyuq havanın burada isinməsi təmin olunur. Ona görə də ağciyərlərə bakteriyalardan və ya cisimciklərdən, yas hissəciklərdən azad olunmuş və isinmiş təmiz hava daxil olur. Tənəffüs prosesinin gedişi bir neçə mərhələyə ayrılır və xarici mühitlə tənəffüs orqanları arasında gedən qazlar mübadiləsinə ağciyər tənəffüsü və ağciyər kapillərlərindəki qaz albiyoların havası arasındakı mübadiləyə qazların qanla daşınmasına, toxumalarda gedən bu qazlar mübadiləsinə, toxuma və onlara gətirilən arterial qan arasında gedən mübadilə prosesidir. Hava həmin bu hüceyrədə hüceyrə tənəffüsünə, ümumiyyətcə hüceyrələrin oksigenə olan tələbatının ödənilməsinə və karbon qazının çıxarılmasına deyilir və xarici mühit və tənəffüs orqanları arasında gedən bu qazlar mübadiləsi xarici tənəffüs adlanır. Xarici tənəffüslə yanaşı toxuma və qan arasında gedən qazlar mübadiləsi daxili tənəffüs də adlanır. Tənəffüs orqanları sisteminə burun boşluğu, burun udlaq, qırtlaq, nəfəs borusu, bronxlar və ağciyərlər aiddir və tənəffüs yolu burun boşluğu ilə başlanır və burun boşluğu sümük və qığırdaq toxumasından əmələ gəldiyi üçün bütöv arakəsmə ilə sağ və sol hissələrə ayrılır. Hava burun boşluğunun burun udlağa, sonra isə qırtlağa, oradan da traxeyaya keçir və burun boşluğunun divarı, məsələn, tərkibində həmin bu kirpikli epiteli hüceyrələri olan selikli qişa ilə örtülmüşdür və selikli qişa da burada fasiləsiz hovlu səth əmələ gətirir. Qan damarları burun boşluqlarının divarlarında sıx tor əmələ gətirir və buradan keçən hava isti arteriya qanının təsiri ilə bədən temperaturlarının səviyyəsinə dək isidilir və eyni zamanda burun boşluğunun yuxarı səthində çoxlu miqdarda fagositlər və leykositlər, həmçinin də deməli antitellər olur. Burun boşluğunun arxa hissəsində deməli qoxulu maddələrin təsirinə həssas olan iyi bilmə hüceyrələri yerləşir və kəskin qoxulu maddələrin təsirindən tənəffüs reflektor surətdə ləngiyir. Burun boşluğu havanı qeyd elədiyimiz kimi qızdırır, nəmləndirir, toz hissəcikləri və eyni zamanda da mikroblardan onları təmizləyir və bütün qığırdaq halqalardan təşkil olmuş bu qıtlağın qıtlaq qapağı olur ki, bu da qida udulan zaman bağlanaraq onu qıtlağa düşməsinə səbəb olur. Selili büküşlər olan səs telləri qıtlağın qığırdaqları arasında yerləşir ki, bunu da ekrandakı şəkildən də aydın görə bilərsiniz. Ümumiyyətcə, yuxarı tənəffüs yolları havanı qızdırmaq, nəmləndirmək,
temizlemekle mühim fonksiyonu icra edir ve bununla da organizma havanın tərkibine daxil olabilen zararlı təsirlerden koruyor. Hava burun boşluğunun burun ırlağa, oradan da ağız boşluğu ilə, deməli, əlaqalı olan qırtlağa keçir ve ona göre de insan yalnız burnu ile değil, eyni zamanda həmçinin ağzı ile de tənəffüs edir. Ve bununla tənəffüs etmeyen, ağızla nefes almaya nispeten bir sıra deməli nispeten bir sıra üstünlükleri vardır. Belə ki bununla nefes alarken həmin burunda soyuq hava burun boşluqlarında isinir ve zararlı hissəciklərdən isə təmizlənir. Qırtlağın ensiz hissəsində iki cüt səs bağı vardır və onlardan da yalnız aşağıda yerləşən bir cüt bağ, yəni səsin yaranmasında iştirak edir və bağlar da burada bir-birlərinə yaxınlaşarkən və dartılarkən onların arasında yerləşən səs yarığının forması və ölçüləri də dəyişir. Səs telləri arasında deməli sahəyə səs yığılır deyilir. Yəni həmin bu hissəyə səs yarığı deyilir ki, insan sakit nəfəs alarkən bağlar boşalmış olur. Yəni bu boşalmış vəziyyətdə onlar dərindən nəfəs alarkən insan bağlar bir-birlərindən xeyli aralanır və eyni zamanda danışarkən, mahnı oxuyarkən isə bağlar bir-birlərinə yaxınlaşır. Səs yarığı isə daralır. Və bu zamanda bağların kənarlarında deməli titrəyişli hərəkətlər yaranır. Onlar səsin yüksəlişini təmin edərək səs dalğalarının mənbəyi kimi fəaliyyət göstərir. İnsan sustuqda bax ekranda da gördüyümüz şəkildə bu dediklərimi aydın görə bilərsiniz. Yəni bir daha təkrar edirəm. İnsan sustuğu zaman qırtlağa hərəkətə gətirən əzələlər boşalır. Nəticədə səs yarığı bərabər tərəfli üç bucağa bənzər şəkil alır. İki şəkildə də bunu görə bilərsiniz. Danışan zaman isə əksinə olur. Yəni əzələlər yığılır, səs yarığı daralır və səs telləri də bitişir. İnsan nitqinin səslərinin son şəkildə formalaşması ağız, burun boşluqlarında və udlaqda baş verir. Və qadınlarda səs telləri kişilərə müqayisədə deməli qısa olduğundan onların səsi incə və ucu olur. Nəfəs verərkən buraxdığımız hava səs telləri ilə səs tellərini basır və onların titrəyişlər səslərinin yaranmasına səbəb olur. İnsanın səsinin yüksəkliyi səs tellərinin uzunluğundan asılıdır və səs telləri də olduqca rəqs tezliyi o qədər də deməli yüksək və yaxud ki eyni zamanda uca olur. Və kişilərdə səs telləri uzun və qalındır. Qadınlarda isə ona görə də onların səs tezliyi deməli aşağıdır və kişilərin səsi yüksək və yaxud da ki zil olur. Deməli, qeyd edeyim ki, uşaqlarda və qadınlarda səs telləri qısa və nazik olduğuna görə onların səsləri də zil, uca və zil olur. Olmasına görə kişilərin səslərindən fərqlənirlər. Bundan başqa, qırtlaqda yaranan bu səs rezonatorlarının iştirakı sayəsində deməli güclənir və yeni deməli çalar alır. Yəni səsin aydın nitqlə çevrilməsi dilin, dodaqların, çənənin vəziyyətindən və eyni zamanda da səs deməcəriyanın paylanmasından asılı olaraq ağız və burun boşluğunda gedir. Deməli aydın ifadəli nitq zamanı sadalanan bu orqanların normal işləməsi, deməli artikulyasiya adlanır. Ümumiyyətlə uşaqlarda deməli ana dilini öyrənərkən onlarda 5 yaşına dək deməli həmin bu artikulyasiyanın formalaşması daha asan olur. Yəni kiçik yaşlarda ünsiyyətdə olarkən onların dediyi səhv sözləri təkrar etmək yox, əksinə onları düzgün ifadə etməklə uşağın nitqində yarana bilən qüsurların qarşısını almaq mümkündür. Tənəffüs etdiyimiz hava qırtlaqda nəfəs borusuna keçir və nəfəs borusunun ön divarı öz aralarında bağlar və əzələlər birləşmiş aypara şəklində olan qığırda toxumasından qurulmuşdur. Və nəfəs borusunun arxa divarı yumşaq olub qida borusuna söykənir və qidanın keçməsinə mane olur. Və traxeyanın daxili divarı titrəyişli epitel hücrələri ilə örtülmüşdür və epitel hücrələrinin bu titrəyişli hərəkətləri toz hissəciklərinin ağciyərlərdən udlağa deməli qaytarır və bu ağciyərlərin özünü tənzimləmə
bayaq da ki, təmizlənməsi prosesi kimi də adlandırılır. Qırtlağın aşağı ucunun, deməli öz aralarında bağlar vasitəsilə və əzələlərlə birləşmiş yarım halqa qığırdaqlardan əmələ gələn nəfəs borusu təşkil edir. Və qida borusuna sağ divarı ilə əzələ əzələvi quruluşda olurlar ki, onlar da nəfəs borusunun belə bir quruluşu insan tənəffüs edərkən nəfəs borusunun divarlarının bir-birlərinə sürtünməməsini deməli, təmin edir. Və sağ ağciyərə daxil olan iki bronxa, ağciyər daxilində isə ucu ağciyər qovucuğu ilə qurtaran kiçik deməli borucuqlara, bronxitlərə deməli şaxələnir. Eyni zamanda ağciyərlər ürək ilə birlikdə döş boşluğunu dolduran cəmi 5 paydan ibarət olur. 2 ədəddən ibarətdir. Belə ki, sol ağciyər özü 2 pay, sağ ağciyər isə 3 paydan ibarətdir və hər bir ağciyər birləşdirici toxuma mənşəli 2 qat deməli plevra qişası ilə örtülüdür və 2 qat arasındakı plevra boşluğu tənəffüs zamanı deməli sürtünməni azaldan limfaya oxşar plevra mayesi ilə deməli dolu olur. Əgər xəsarət almış xəstənin plevra boşluğuna çoxlu hava dolmuşsa, onda ilk növbədə doğulma təngi nəfəslik həmin bu boğulma prosesini sürətləndirir. Burada təngi nəfəsliklə müşahidə olunur. Və bir qatlı epiteli toxumasından əmələ gəlmiş bu alveollar ağciyərlərin süngər quruluşunu təşkil edirlər. Ağciyər qovucuqlarının daim eyni həm də qalmasının səbəbi epitel hüceyrələri tərəfindən ifraz olunan bioloji fəal maddələr əmələ gətirdiyi pərdədir. Yəni, ümumi sahəsi təqribən 100 kvadrat metrdən çox olan alveollardan ürəyi kapilyar şəbəkələri ilə örtülmüşdür. Həmin bu qazlar mübadiləsi ağciyər qovucuğu ilə kapilyarlar arasında baş verir və oksigen difuziya yolu ilə ağciyər qovucuqlarından qan plazmasına keçir və qanda oksigen həmin bu qatlığı artmağa başlayır və nəticədə venoz qan arterial qana çevrilir. Tənəffüs döş qəfəsinin həcminin dəyişməsinə səbəb olan nəfəs alma və nəfəs vermə hesabına baş verir. Nəfəs alma zamanı qabırğalar, əzələ və diafraqma tənəffüs mərkəzindən impulslar gəlir və hər iki əzələ yığılır və diafraqma yastılaşır. Sonra burada döş qəfəsinin həcmi artır, ağciyərlərin daxili təzyiqi isə azalır. Atmosfer havası alveollara difuziya edir, alveol isə kapilyar arasında qazlar mübadiləsi baş verir. Nəfəs vermə zamanı tənəffüs mərkəzindən impulsların ötürülməsi dayanır. Sonra ikinci qabırğalar arası əzələ və diafraqma boşalaraq əvvəlki vəziyyətinə qayıdır. Və üçüncü isə döş qəfəsinin həcmi burada azalır, daxili təzyiq isə artır. Və 4. Ağciyərlərin sıxılması və təzyiq fərqi burada nəticəsində hava atmosferə qovulur və sakit vəziyyətdə orta yaşlı adam dəqiqədə təqribən 16 tənəffüs hərəkət edir ki, bu da hər dəfə 500 ml hava ilə tənəffüs edir. Nəfəs alma və nəfəs vermə hərəkətləri ritmik surətdə bir-birlərini əvəz edir. Və bunun sayəsində də nəfəs alma zamanı hava ağciyərlərə daxil olur və nəfəs vermə zamanı isə hava ağciyərlərdən xaric edilir. Nəfəs alma və nəfəs vermə nəticəsində ağciyərlərin ventilyasiyası prosesi baş verir. İnsan sakit vəziyyətində 1 dəqiqədə qeyd elədiyim kimi 16-20 dəfə tənəffüs hərəkəti edir və bu zamanda nəfəs almanın yaranması, qabırğalar arası əzələlərin və diafraqmanın qeyd elədiyimiz kimi yığılması sayəsində mümkün olur. Ümumiyyətcə, diafraqma qarın və döş boşluqlarının ayıran enli zolaqlı əzələlərdir. Diafraqma yığılarkən qarın boşluğu orqanların aşağıya doğru sıxır və qabırğalar arası əzələlər yığıldığı üçün qabırğaları bir qədər də yuxarıya qaldırır və bu zamanda döş qəfəsinin təbii ki, plevra boşluqlarının da həcmi genişlənir. Həcmi genişləndiyinə görə də həmin bu plevra boşluğunda təzyiq yenə də aşağı düşür və bu isə ağciyərlərdə, bronxlarda və alveollarda təzyiqin xeyli aşağı düşməsinə səbəb olur. Plevra boşluğunda atmosfer təzyiqi ilə müqayisədə
xeyli aşağı olması havadaşıyıcı yollardan havanın ağırcılara sorulması ile neticelenir. Diyafragma əzələsi yastılaşır. Burada qabırğa deməli öz ağırlığı hesabına aşağı enir və döş qəfəsinin ölçüləri özünün adi həcmindəkindən azalır və bu zamanda ağciyər qovucuqlarının və eyni zamanda da bronxların elastiki divarlarının yığıldığına görə onların həcmi də azalır və deməli nəfəs vermə zamanı döş boşluğunun ölçüləri azalır. Ağciyər alveollarında təzyiq atmosfer təzyiqindən yüksək olur. Nəticədə havanın bir hissəsi ağciyərlərdən xaric olunur. Güclü nəfəs vermə qanın divarı əzələlərinin yığılması ilə müşayiət olunur. Və belə isə dərində nəfəs alma zamanı ağciyərlərə daxil olmuş havanın ağciyərlərdən xaricə çıxarılmasına imkan verir. Ağciyərlərin hava tutumuna gəldikdə isə dərindən nəfəs almazdan sonra, nəfəs alandan sonra, deməli dərindən nəfəs verməklə xaric edilən havanın həcmi ağciyərlərin hava tutumu adlanır. Yəni ağciyərlərin hava tutumu spirometr adlanan cihazla ölçülür və ağciyərlərin hava tutumunun kəmiyyəti bir neçə göstəriciyə əsasən müəyyənləşdirilir. Burada tənəffüs havasına, əlavə havaya və ehtiyat havaya görə tənəffüs havasının həcmi 500 mililitr, əlavə havanın həcmi isə 1500 mililitr və ehtiyat havanın da həcmi 1500 mililitrə deməli bərabər olur. İnsan sakit nəfəs alandan sonra dərindən nəfəs almaqla 1500-2000 mililitr hava qəbul edə bilir və bu kəmiyyət əlavə hava adlanır. İnsan sakit nəfəs verəndən sonra həmin bu dərindən nəfəs alma, nəfəs verməklə tənəffüs yollarına 1500-2000 mililitr hava xaric edə bilir ki, bu da ehtiyat hava adlanır. Deməli, ağciyərlərin həyat tutumu, tənəffüs, əlavə və ehtiyat havalarının deməli həcminə bərabərdir. Orta yaşlı adamlarda ağciyərlərin həyat tutumu 3500-4000 mililitrə bərabər olur. Qadınlara nisbətən ağciyərlərin həyat tutumu kişilərdə daha yüksəkdir. Havanın ağciyər alveollarında fasiləsiz deməli dövr etməsi ağciyərlərin ventilyasiyası adlanır. Ümumiyyətcə onun göstəricisi ağciyərlərin dəqiqəlik tutumu və yaxud da ki, bir dəqiqədə ağciyərlərdən xaric olan havanın həcmi ola bilir. Dəqiqəlik tutumun kəmiyyəti bir dəqiqədə edilən həmin bu tənəffüs hərəkətlərinin sayına və bir dəfə nəfəs alma zamanı qəbul edilən havanın həcminə görə hesablanır. Qadınlarda ağciyərlərin dəqiqəlik hava tutumu 3-5 litrə, kişilərdə isə 6-8 litrə bərabərdir. Onun kəmiyyəti insanın yaşından, cinsindən, eyni zamanda fiziki inkişafından, həmçinin də oksidləşmə proseslərinin səviyyələrindən asılıdır. Məsələn, fiziki iş zamanı ağciyərlərin dəqiqəlik tutumu xeyli yüksək olur. Bəzən də dəqiqədə 30-100 litrə çatır. Və sakitlik vəziyyətində orqanizmin ehtiyacını ödəyən ventilyasiya kəmiyyət deməli eponiya yaxşı tənəffüs adlanır ki, həmin bu vaxtı bu ümumiyyətcə eponoya Yunanca ey yaxşı, poni isə tənəffüs mənasını verir. Yəni müəyyən edilmişdir ki, seyrək lakin dərin tənəffüs daha effektlidir. Yəni çünki bu zaman alveol havasında qazlar mübadiləsinin intensivliyi daha yüksək olur. Ağciyərlərdə qan damarları və alveollar arasında müntəzəm olaraq qazlar mübadiləsi gedir. Alveolların divarı bir qatlı yassı epitel hücrələrindən qurulmuşdur. Alveollarda oksigenin miqdarı atmosfer havası ilə müqayisəyə də nisbətən az, karbon qazının miqdarı isə nisbətən çox olur. Bu proses alveol havasındakı bu qazların parsial təzyiqindən və eyni zamanda da onların qanındakı gərginlikdən birbaşa asılıdır. Alveol havasında oksigenin parsial təzyiqi nə qədər çox venoz qanında onun gərginliyi azdırsa da, belə halda oksigen alveollardan qana, venoz qanda isə karbon qazının konsentrasiyası çox olduğuna görə o venoz qandan alveol havasına keçir. Və qazların deməli bu difuziyası parsial təzyiq ilə bərabərləşərək davam edir. Və bu zamanda ağciyərlərə gətirilən venoz qan oksigenlə zənginləşir və arterial qana çevrilir. Eritrositlərdə azalan karbon turşusunun əvəzinə
Ona qan plazmasından natrium hidrokarbonatın demeli disosiasiyası nəticəsində yaranan bu hidrokarbonat iyonlarının yeni payları daxil olur və bu hidrokarbonat iyonlarının əvəzinə eritrositlərdən qan plazmasına xlor iyonları keçir. Toxumalara gətirilən arterial qanda oksigenin parsial təzyiqi 100 ml civə sütununa, karbon qazının deməli gərginliyi isə 40 ml civə sütununa bərabər olur. Maddələr mübadiləsi prosesində oksigen toxumalarda fasiləsiz surətdə sərf olunur və ona görə də toxuma mayesində oksigenin gərginliyi sıfıra yaxınlaşır. Bu zaman isə gərginlik gücünə uyğun olaraq oksigen arterial qandan toxumalara difuziya edilir. Toxumalarda gedən maddələr mübadiləsi nəticəsində karbon qazının miqdarı toxuma mayesində artır və onun burada gərginliyi 600 mm civə sütununa yüksəlir. Arterial qanda isə karbon qazının gərginliyi xeyli azalır. Ona görə də karbon qazı gərginliyinin yüksək olduğu yerlərdə, yəni toxuma mayesindən gərginliyin az olduğu yerlərə isə, yəni qana difuziya edir və karbon qazı toxuma mayesindən qan plazmasına keçir, su ilə birləşir və asan dissosiasiya edən zəif karbonat turşusuna çevrilir. Nəfəs alma və nəfəs vermə prosesləri, deməli uzun su beyində yerləşən tənəffüs mərkəzlərinin fəaliyyəti sayəsində qeyri-iradi vəziyyətdə icra olunur və uzun su beynində nəfəs alma və nəfəs vermənin ritmik surətdə gedişini təmin edən iki neyron qrupu fəaliyyət göstərir. Və bu neyronlar iki hissədən ibarət olur, nəfəs alma və nəfəs vermə mərkəzini təşkil edir. Deməli, barilyer körpüsü də bu neyronlarla əlaqəli olur, tənəffüsün tənzimində birbaşa iştirak edir və pnevmatik adlanan mərkəzi əmələ gətirir. Həmin bu pnevmatik mərkəz nəfəs almanın nəfəs verməyə keçməsi prosesini təmin edir. Və bu mərkəz dağılması nəticəsində nəfəs alma prosesi pozulur və həddən artıq dərinləşir. Nəfəs alma mərkəzi oyanan zaman, deməli oyanma dalğası onurğa beyninə ötürür və sonra isə periferik sinirlərə nəfəs alma əzələlərinə çatır və onların yığılması ilə nəfəs alma prosesi deməli icra olunur. Tənəffüs mərkəzi avtomatik surətdə deməli işləyir, oyatmış və yaxud da ki, şuurunu itirmiş adamda da fəaliyyətini davam etdirir. Lakin tənəffüs aktlarının icrasını insan iradi olaraq müəyyənə qədər dəyişə bilər və bu sübut edir ki, insanın tənəffüs mərkəzi baş beynin böyük yarımkürələri qabığının nəzarəti altında fəaliyyət göstərir. Nitq mərkəzi də burada yerləşir və ona görə də insanın söz ifadə etməsi və eyni zamanda onun tənəffüsünün ritmləri ilə uzlaşır. Baş beyindən daxil olan bu informasiyaların sayəsində tənəffüs mərkəzləri, deməli qidanın udulması proseslərində iştirak edən orqanların ya danışarkən ya da ki mahnı oxuyarkən səs aparatı orqanlarının deməli işini öz aralarında uzlaşdırır. Yəni yalnız nəfəs vermə zamanı səs yaranır və rəvan nitq və yaxud da ki mahnı oxumaq, fasiləsiz surətdə pauzalarda tənəffüs etmək yalnız tənəffüs orqanlarının dəqiq uzlaşmış fəaliyyəti şəraitində mümkün olur. Müəyyən edilmişdir ki, tənəffüs mərkəzində xüsusi hüceyrələr var ki, onlar hüceyrələr arası maddələrdə karbon qazının cüzi miqdarda dəyişməsinə qarşı son dərəcə yüksək həssaslıq göstərir. Hüceyrələrarası maddə karbon qazının toplanması tənəffüs mərkəzini oyandırır, dərindən nəfəs alma və nəfəs verməyə səbəb olur. Bunun üçün öz üzərində belə bir sınaq apara bilərsiniz. Yəni məsələn, əvvəl dərindən tutaq ki, nəfəs verib və sonra isə 30-40 saniyə bu ləngitmək olar və sonra bundan sonra isə yenidən tənəffüs etməyə, yəni başlaya bilərik və bu zamanda, bu halda ilk tənəffüs hərəkətlərinin daha dərin olacağını öz üzərimizdə də müşahidə edə bilərik. Baş beyin yarımkürələrinin təsiri nəticəsində tənəffüs aparatı öz işini iradi olaraq dəyişdirə bilər və ağır iş görərkən orqanizmin oksigenlə təmin etmək üçün dərindən və yalnız seyrək tənəffüs etmək daha faydalıdır. Güclü emosiyalar, belə ki, deməli qəzəb, vahimə, deməli ağlamaq, tənəffüsün güclənməsi və yaxud da ki, əksinə, deməli qüssə, kədər, əhval-ruhiyyənin pozulması tənəffüsün zəifləməsi ilə müşahidə olunur.
Mərkəzi və periferik deməli xemoreseptorlardan reseptorlardan və yaxud da ki mexanoreseptorlardan daxil olan həmin bu impulslar tənəffüs mərkəzlərinin fəaliyyətinə sonra afferent stimullaşdırıcı təsir göstərirlər ki, bu da uzunsov beyində, deməli karotid sinusunda və yaxud da ki aorta qövsündə yerləşən xemoreseptorlar hidrogen iyonlarının və karbon qazının konsentrasiyasına qarşı yüksək həssaslıq göstərir. Bundan başqa, deməli karotid sinusunda və yaxud da ki aorta qövsündə elə reseptorlar vardır ki, onlar qanda oksigenin miqdarının dəyişilməsinə qarşı həssas olmasına görə fərqlənirlər. Arterial qanda karbon qazı gərginliyinin artması və pH-ın azalması tənəffüsün tezliyinin və gərginliyinin artmasına səbəb olur. Qanda oksigenin gərginliyinin azalması, yəni hipoksiya zamanı isə deməli karotid sinusunda və aorta qövslərində yerləşən reseptorların həssaslığı yüksəlir. Traxeyaların və eyni zamanda bronxların say əzələlərinə yerləşən bu dartılma deməli mexanoreseptorlarının həmin bu təsiri ilə ağciyərlərdə və tənəffüs yollarında yaranan dartılma o həddə çatır ki, nəfəs almanın mərkəzi neyronlarında meydana çıxan deməli tormozlanma öz növbəsində nəfəs vermənin başlanmasına səbəb olur. Reseptorların oyanması ağciyərlərin deməli dartılmasının sürətindən asılıdır və bu mexanizm sayəsində tənəffüsün tezliyi burada təmin olunur. Müdafiə reflekslərinə gəldikdə yuxarı tənəffüs yollarında yerləşən reseptorların qıcıqlanması ağciyərlərə yad cisimciklərin düşə bilməsinin qarşısını almaq məqsədilə asqırma və öskürmə müdafiə reseptorlarının reflekslərinin yaranmasına səbəb olur. İstər asqırma, istərsə də öskürmə zamanı əvvəlcədən dərin nəfəs aldıqdan sonra səs dəliyi qapanır və tənəffüsdə bu iştirak eləyən əzələlər yığılır və bu ağciyərlərdə olan havanın sıxılması ilə nəticələnir. Və bundan sonra isə həmin bu səs dəliyi birdən-birə geniş açılır və sıxılmış bu havanın ağciyərlərdən xaricə çıxmasında burun boşluğu, öskürmə zamanı isə ağız boşluğu iştirak edir. Asqırma və öskürmə tənəffüs yollarını yad cisimciklərdən və mikroorqanizmlərdən qorumağa yönəlmiş müdafiə refleksidir. Udma zamanı tənəffüsün reflektor sürətdə ləngiməsi, xörək yeyərkən qidanın nəfəs yoluna düşə bilməsinin qarşısını alır. Tənəffüs prosesində eninə zolaqlı əzələlər iştirak etdiyinə görə insan tənəffüsün tezliyini və dərinliyini öz üzərində iradi olaraq dəyişdirə bilər və bu isə tənəffüsün tənzimləməsində böyük yarımkürələr qabığının iştirakını bir daha sübut edir. İnsanın əmək fəaliyyətinin növündən, onun funksional vəziyyətindən, emosionallıq fonundan, mühitin şəraitindən asılı olaraq tənəffüsün xarakteri əhəmiyyətli dərəcədə dəyişir. Yəni tənəffüsün parametrlərinə müxtəlif hormonlarda təsir göstərir və qəflətən qorxma zamanı fiziki və zehni iş şəraitində qanda adrenalinin çoxalması ağciyərlərin ventilyasiyasını gücləndirir. Qrip, angina kimi qısa müddətdə keçirən xəstəliklərlə yanaşı müəyyən şəraitdə tənəffüs yollarının deməli uzunmüddətli xroniki xəstəlikləri də baş verir. Və bunlardan da ən qorxulu olanları ağciyər vərəmi və ağciyər xərçəngidir ki, bu xəstəliklər nəzərə çarpmadan deməli başlayır. Aylarla, bəzən illərlə həmin xəstəliklər insanda deməli şübhə yaratmır və güclənmir. Xəstəliyin müalicəsinə onun ilkin mərhələsindən başlamaq və xəstəliyin qarşısını almaqla daha uğurlu nəticə verə bilər. Ümumiyyətcə, məsələn, fluoroqrafiya, yəni bu müayinə olunan adamın işıqlanan bu rentgen kamerası qarşısında fotoqrafiya üsulu ilə döş qəfəsinin tətbiq olunması vasitəsidir. Yəni, çəkilən lentlər mütəxəssislər tərəfindən yoxlanılır və sonra əgər normadan kənara çıxan mahalları aşkar edilərsə də, bu zaman xəstənin daha dərindən müayinə edilməsi məqsədi ilə ona uyğun tibb müəssisələrinə dəvət etmək mütləq şəkildə lazımdır. Ağciyərlərin vərəmi və xərçəngi, tuberkulyozun törədicisi çox
Deməli, burada qoq çöpçükləridir ki, o tənəffüs yolları ilə, həmçinin qida ilə birlikdə, məsələn, tüberkulyozu xəstə inəkdən sağılmış, sonra yarımçıq bişmiş, məsələn, südün içməsi nəticəsində orqanizminə keçə bilər və insan üçün əlverişsiz olan şəraitdə xəstəlik törədən mikroblar xeyli aktivləşir. Onlar ən çox ağciyərlərə və yaxud da ki, başqa orqanlara keçir. Orada xəstəlik törədir və eyni zamanda sürətlə çoxalırlar. Və bu flüoroqrafiya tətbiq etməklə ağciyər xərçəngini də vaxtında aşkar etmək mümkündür. Və bu xəstəliyə siqaret çəkənlərdə daha çox tez-tez təsadüf olunur və eyni zamanda da xəstəliyin yaranması bir neçə bronxun epitel toxuması hüceyrələrinin pozulması və onların inkişafı ilə başlanır. Və belə halda orqanda şiş yaranır. Qeyri-adi şəkildə yaranan və böyüyən şişlər orqanizmin yaşaması üçün təhlükəlidir. Çünki kəskin üzgünləşməyə, sonra isə insanın ölümünə səbəb olur. Daha yaxşı olar ki, hər bir adam ən azı 2 ildən bir, deməli, həmin bu fluoroqrafiya müayinəsindən keçsin. Fluoroqrafiya ilə məşğul olan və bu sahədə pasientlərlə təmasda olan adamların hər il müayinədən keçməsi onların sağlamlığı üçün də mütləq şəkildə vacibdir. Tütünün tərkibində deməli, həmin saxlanılan nikotin və başqa zərərli maddələr insan orqanizmə zərərli təsir göstərir. Bunu artıq hər birimiz bilirik. Nikotin ən çox tənəffüs orqanlarına zərərli təsir göstərir. Yəni, qan damarlarının yığılmasına səbəb olur və bununla da orqanizmdə ürək damar sisteminin işini ağırlaşdırır. Siqaret çəkən adamlar başqaları ilə müqayisədə xroniki bronxit xəstəliklərinə, ağciyərlərin xərçənginə və vərəmə, astma xəstəliyinə daha çox məruz qalırlar. Nikotinin və tütünün tərkibinə daxil olan onlarla zəhərli maddələr nəticəsində bu təsirdən epitel hüceyrələri ölür və səs bağlarının iltihabı başlanır və siqaret çəkən adamlarda hemoqlobinin normal oksigen daşıma qabiliyyəti pozulur. Havada olan toz hissəcikləri, hava daşıyıcı yollar və eyni zamanda ağciyər qovucuqlarının divarını mexaniki surətdə zədələdiyinə görə qazlar mübadiləsinə çətinləşdirici daha doğrusu təsir göstərir. Allergiyaya yaratdığına görə isə insan orqanizmi üçün bu təhlükəlidir. Bundan əlavə, tozun üzərinə çökən bu mikrob və viruslar infeksiya mənbəyinə çevrilir. Tozla qarışan xrom, qurğuşun hissəcikləri və s. çox vaxtı insan orqanizmində kimyəvi zəhərlənmə yarada bilir və yalnız zavod, fabrik tullantıları deyil, eyni zamanda da məişət və kənd təsərrüfatı tullantıları da insan orqanizmi üçün zərərli hesab olunur. İş zamanı reseptorlardan istifadə etməklə tozdan qorunmaq mümkündür. Yəni, həcmi 20-25 kvadrat santimetr olan dört qatlı düzbucaqlı tənzif parçasından istifadə etməklə, deməli, havada olan toz hissəciklərinin tənəffüs yollarına zərərli təsirlərinin qarşısını almaq qismən də olsa mümkündür. Tənzifin yuxarı ucunu bintlə qulağa və aşağı hissəsini isə, məsələn, boyuna bağlamaq lazımdır ki, toz hissəciklərinin təsirinin azaltmaqdan ötürü respiratoru vaxtaşırı dəyişmək və mənzildəki əşyaların üzərini yaş əski ilə silmək mütləq şəkildə lazımdır. Havanın çirklənmə mənbələrinə, deməli, avtonəqliyyatın işlədiyi yanacağın hesabına qazın havaya çıxması, sənayenin zərərli qazları, zolları, tüstüsü, mineral gübrələr və kənd təsərrüfatında istifadə olunması, deməli, məsləhət bilinməyən zərərli kimyəvi maddələr, maldarlıq fermalarının tullantıları və s. bu kimi deməli, təsirlər göstərir. Yaşıllıq örtüyü az olan iri sənaye şəhərlərində havanın deməli, üzəri sıx tüstü, duman, toz qarışığı, quru yanacaqdan ayrılan lazımsız deməli, qarışıqlar his və hissəciklərlə örtülüdür. Quru havada bu qarışıqlar sıx sarı duman şəklində olur, tutqun çiskinli havada isə damcılara çevrilir və yerə enir.
Astma tənəffüs yollarının iltihabı xəstəliyi olub. Ümumi çığırıltılar, tənəffüs maddələrinin deməli bu tənəffüs müddətinin deməli qısalması, öskürək, döş qəfəsində gərginliklə xarakterizə olunur. Ümumiyyətcə astma tənəffüs yollarında olan bu iltihab nəticəsində əmələ gəlir və ölkəmizdə astma xəstəliyi tez-tez rast gəlinsə də, dəqiq statistikası bunların məlum deyil. Amerika Birləşmiş Ştatlarında təxminən 20,5 milyon Amerikalı astma xəstəliyi ilə xəstədir və astmalı xəstələrin də böyük əksəriyyətinin ailəsində və ya özündə allergik, deməli rinit və yaxud da ki, ekzema tipli allergiya da yaranır. Astma tutması zamanı tənəffüs yolları əzələləri gərginləşir, selikli qişa şişkinləşir və bu bronxlara keçən havanın həcmini azaldır və quru xırıltıların əmələ gəlməsini deməli səbəb olur. Və eyni zamanda bəzi xəstələrdə bu quru xırıltılar, tutmalar şəklində olaraq deməli simptomsuz dövrlərdən keçir və bəzi xəstələrdə uzun müddətli tənəffüs müddətinin qısalması müşahidə olunur ki, digər qrup xəstələrdə isə öskürək əsas simptom olaraq qalır. Astma tutmaları bir neçə dəqiqədən bir neçə günə dək davam eləyir və tənəffüs həcmi kəskin azalarsa təhlükəli ola bilər. Həssas insanlarda allergiya törədən maddələrlə nəfəs alma xəstəliyin başlanmasına deməli səbəb olur bilər və bununla da heyvan xəzi, gənə, tarakan, sonra allergenləri, bitki tozları, sonra plastik tozlar bura daxildir. Eyni zamanda deməli respirator infeksiyası, soyuq hava, siqaret çəkmə, stres, qida və dərman allergenləri də buna səbəb ola bilər. Və bəzi xəstələrdə aspirin və digər qeyri-steroid tipli iltihab əleyhinə olan preparatlar astmanı deməli provokasiya edə bilər, yəni artıra bilər. Astmanın əsas əlamətləri, yəni simptomları qeyd elədiyim kimi xırıltılar qəfil başlanır, sonra epizodik olur, gecə və yaxud da ki, səhər erkən güclü ola bilər, sonra soyuq havadan reflüksiyon güclənə bilər, eyni zamanda öz-özünə keçib gedə bilər. Sonra bronx radiatorlarla müalicə olunur və fiziki yükləmə nəticəsində, həmin bu yüklənmə nəticəsində kəskinləşən bu tənəffüs deməli qısalığı və eyni zamanda da qabırğalar arası dərinin tənəffüs zamanı dartılması. Təcili yardım simptomlarına gəldikdə isə tənəffüsün çətinləşməsi, üz və dudaqların göyərməsi, həyəcan və tənəffüsün qısalması, sürətli deməli nəbz burada özünü göstərilir, tərləmə və deməli astma tutmaları zamanı xəstələrdə əmələ gələn çaşqınlıq. Əlavə simptomlarına gəldikdə burun pərdələrinin genişlənməsi, döş qəfəsində ağrı və gərginlik, qeyri-normal tənəffüs, yəni nəfəs vermə, nəfəs almadan 2 dəfə uzun olması və nəfəs alma deməli müvəqqəti dayanır. Astmanın müayinəsinə gəldikdə allergik testlər aparılması allergenləri tapmağa kömək edə bilər və ümumi deməli allergenlər heyvan xəzi, qeyd elədiyim kimi gənə, tarakan məhsulları, ev tozu, bitki və yaxud da ki, plastik tozlar da bu allergiyaların yaranmasına da ümumiyyətcə səbəb ola bilər. Həkim ağciyərlərə qulaq asmaq üçün deməli stereotokop istifadə edir ki, xəstənin astması varsa da ona uyğun səslər eşidiləcəkdir. Lakin astma tutmaları arası ağciyərlər üzərində normal tənəffüs eşidilir. Burun ətrafı boşluqlar, kəllənin bəzi deməli sümüklərində xüsusi bir hava boşluqları olur. Məsələn, alın sümüyündə frontal boşluq, yuxarı çənə sümüyündə deməli bu humeral boşluq əmələ gəlir ki, burada Haimer boşluğu, qrip, angina, kəskin respirator xəstəlikləri qruplarını boşluğun selikli qişalarının iltihabını törədə bilər. Bu xəstəliyə ən çox deməli Haimer boşluğuna təsadüf olunur. Yəni onların xəstəliyi deməli haimorit adlanır və bəzən də alın boşluğunun deməli frontit adlanan xəstəliyinə də təsadüf olunur ki, bu da haimorit zamanı burunda tənəffüs çətinləşir. Burun boşluğunda çoxlu miqdarda selik ayrılır və bəzən də ayrılan bu seliyin tərkibində ölmüş leukositlərin hissələrinə də rast gəlmək olur.
Hava burun boşluğundan burun udlağa, oradan udlağa ve gırtlağa keçir ki yumuşak damağın ətrafında həmin bu qida borusunun qırtlağının girişində badamcıqlar yerləşir ki, limfa düyünlərində olduğu kimi badamcıqlar da deməli həmin bu limfoid toxumalardan qurulmuşdur ki, həmin bu badamcıqlarda çoxlu miqdarda limfosit ve fagositlər vardır. Onlar mikropların inkişafını ləngidir ve onları deməli hətta məhv edirlər. Və belə halda onların özləri də müəyyən dəyişikliyə uğrayırlar və şişkinləşir, deməli ağırlı olurlar və bu zamanda tonzilit adlanan xroniki xəstəlik yaranır. Adenoid burun boşluğundan udlağa keçən yerdə, deməli limfoid toxumanın şişkinləşərək böyüməsi və artması deməkdir. Və bəzən də adenoid o qədər böyüyür ki, burunla nəfəs alma çətinləşir və tonzilit və yaxud da ki, adenoidin şiddətlənməsinin və yaxud da artmasının qarşısını almaqdan ötürü operativ və yaxud da ki, konservativ, yəni əməliyyatsız yolla onların vaxtında müalicə etməyi də mümkündür. Sonra difteriya hava damcı yolu ilə yayılan bir xəstəlikdir. Bu xəstəliyə əsasən uşaqlar, bəzən böyüklər də məruz qalır. Həmin bu difteriya xəstəliyi adi angina kimi başlayır. Bədən temperaturu yüksəlir, badamcıqlarda boz, ağ rəngli deməli təbəqə yaranır və limfa vəzlərinin deməli iltihabı nəticəsində boyun nahiyəsi şişir. Həmin difteriya xəstəliyinin törədiciləri difteriya çöpçükləridir. Bu xəstəliyi törədən amillərin həyat fəaliyyəti zamanı yaranan difteriya deməli toksinlər, həmin bu toksinləri kəskin zəhərli maddələr olur. Ürəyin nəqledici sisteminin və yaxud da ki, ürək əzələlərini zədələyir və bununla da insanın ürəyi üçün ağır və qorxulu xəstəliklər olan miokard çatışmazlığı başlanır və insanın deməli səhhətini qorumaq məqsədi ilə difteriya qarşı profilaktik peyvənd aparmaq lazımdır və belə halda da orqanizmdə yaradılan süni immunitet bir neçə il özünün müsbət effektini saxlaya bilir. Ağciyər döş boşluğunda sərbəst vəziyyətdə yerləşir. Deməli, konusa bənzər formadadır. Ağciyərlərin genişlənmiş hissəsi diafraqmaya söykənir. Əsas bronxlar, ağciyər arteriyaları və venaları ağciyərlərə ürəklə həmsərhəd olan içəri tərəfdən daxil olur və onların daxil olduğu yer ağciyərlərin qapısı adlanır və ağciyərlər sünger quruluşda olub, həmin alveollardan, bronxlardan və qan damarlarından qurulmuşdur. Xaricdən ağciyərlər sıx birləşdirici toxumadan yaranmış plevra deməli vərəqləri ilə əhatə olunmuşdur. Ağciyərlər döş boşluğunda orqanıdır və onlar ürəyin qan damarlarının hava deməli aparıcı yolların, eyni zamanda yemək borusunun tutduğu yerlərdən başqa bütün döş boşluğunun sahəsini əhatə edir. Ağciyərlərə daxil olandan sonra bronxlar buradakı daha kiçik diametrli şaxələrə ayrılırlar və kiçik şaxələrin sonluğu içərisi hava ilə dolu olan nazik divarlı ağciyər qovucuqları və yaxud da ki, alveollarla tamamlanır. Qovucuqların divarı bir qat epitel hücrələrindən deməli qurulmuş və onlar xaricdən də çox tor kimi sıx tor şəklində kapillyarlara bölünmüşdür və deməli həmin ağciyər toxuması bronx şaxələrindən və ağciyər qovucuqlarından qurulmuşdur və buradakı epitel hücrələrinin buraxdığı bioloji fəal maddələr alveolların divarlarını içəri tərəfə nazik pərdə şəklində örtür. Ağciyərlərin hər payında 300-350 milyon alveol var və ağciyər alveollarının ümumi səthi 100 kvadrat metrdən çoxdur. Bu isə insan bədəninin səthindən təxminən 50 dəfə artıqdır. Ekranda gördüyünüz şəkildə isə, yəni tənəffüs sistemi xəstəliklərindən laringiti göstərmək olar. Burada normal səs telləri, iltihablı səs tellərinin quruluşunu şəkildə görürsünüz, yəni ekranda. Və bugünlük sizə deyəcəklərim bu qədər. Diqqətiniz üçün təşəkkür edirəm. Çox sağ olun.